Gəl, yol üstündə ev istəyənlər. Bax, bu da yol üstündə. Vişnovkada, Albanlıqda. Bunu sizə çəkib göstərirəm ki, bax, belə bir ev var, tez gəlin alın. Çünki satılacaq. Gəl, geç səhəri. Bax, ustalar da işləyir. Usta bir daha saxla aparatı. O üstü. Aparat. Hə, deməli, bax, yol üstündə, Vişnovkada, Albanlıqda. Bura manqalxana olacaq. Manqalxana. Bura yay mətbəx olacaq. 6 sotdur, 212 kvadratdır. Bax, baseyni 4-ün 8-ə. Bu ev tez satılacaq, çünki yolun üstündədir. Hamı belə ev istəyir, yol üstü. İçərilərdə deyil. Ay yarımlıq işi qalıb, ağlay daş vururlar üzünə. Görürsən, olsun. Usta yorulmayasın. Ay yarım çəkərdə baxımsa, ha? Ay yarıma inşallah qutaraq bütün bura. Hə, bax, ustalar işləyir, buna bax, fikir ver. Bax, ağlay daş. Görürsən, sənədə tam mülkiyyət olacaq, qopsa çıxarır. Yorulmayasan usta. Ya keçə bu tərəfində göstərdim sizə. Sonra otaqlarla tanış olacaq. Dədir. Evin arxası, işıqlandırma tam təhvil veriləcək sizə 235.000 manata. Tez gəlin. Bax, hələ ki evin, belə deyək də, aboy zadı vurulmayıbdır. Gəlib, indidən gəlsəz, aboyu da seçə bilərsiniz. Və bura hamam tualeti. Evimizin arxasına çay zəhmət olması çəkək. Bax, keçid var evimizin arxasına. Buyur. Gönə boy da aralıdır. Yəni, yol üstündə çox adam ev istəyir ki, içəridə olmasın. Bax, qazı da var, suyu da var, işığı da var. Bir dənə qazın sayğacı var, onu da gəlib qoyacaqlar. Havalandırma. Bura quru ərazidir, burada nəmişlik olmur. Gəl. Gəl bir dənə otaqlarla çəkib göstər. Böyük vitrajlı pəncərələr, kürsülü. Gəl. Ev tam ağlaydaş olacaq. Gəl bura. Deməli belə, bura giriş hissəsidir. 212 kvadrat. Bura qonaq otağıdır. Bir dənə qonaq otağını göstərəcək. Şpaklyovka vurulubdur, asma tavan. Koridor. Hamam tualeti qutarıbdır. Metlağı, kafeli vurulubdur. Mətbəxi ayrıdır. Bütün otaqların özünün müstəqil pəncərəsi var. Bax, geniş mətbəxi. Haradasa 4-ün neçə? 24 kvadrat mətbəxi. 24 kvadrat. Yataq otaqlar. 3 dənə də yataq otağı. Bax, bura detskidir. 3-ün 5-ə. Sonra 2 dənə də valideyn yataq otağı. Bu birinci. Kombi xətləri çəkilib. İsti poldur ev hamısı. Bu da sonuncu yataq otağı. Qiymətini aşağıdan qeyd edəcəm. Bu otağın da içinin bax, hamam tuvaleti var, kafeli də vurulur. Əsas məsələ yer əladır. Ev də böyükdür. Baseyni də var. Qiymət də münasib. Tavan hündürlüyü nə qədər olar? 3-10'dur. Yataq otaqlarının ölçüləri neçə idi? Burası tərəfindən obası 6'nın 450'dir. 6'nın 450, obası 5'in 450. Ən balaca otaq bu idi, balaca detski. 3 yataq otağı, mətbəxin pəncərəsi var. Sandozu 2 hamam tuvaleti var. Biri buradadır, biri otağın içindədir, biri də çöldədir. Görürsünüz, ustalar da işləyir. Maksimum ay yarım çəkəcək. Maksimum. Həyti də ki, həyt. 3 dənə maşın girir həytinə. Bax, manqalxana. Ora yay mətbəxi. Bu da ki, yol. Framon yoldan girdin, evin içindəsən. Daha içərilərə girmirsən. Yaxşı təklif. Üstü də bağlıdır. Betonlanır hamısı. Çək buranı da görsət. Bu günə bu qədər sağ olun, minnətlərim.